Salam kanalımızın dəyərli izləyiciləri. Bu gün sizə Xırdalanda 596 marşrutdan 250 metr məsafədə daxili tək şəxsiyyət vəsiqəsi ilə kredit. 10 evdən bir dənəsi qalıb. Gördüyünüz kimi bura həyət hissəsidir. 5 daş kürsülüdür, padval hissəsi var. Həyəti sizə təqdim etdim. 10 evdən bir dənəsi qalıb. Burada girən kimi bizi koridor hissəsi qarşılayır. Gördüyünüz kimi. Burada isə bir dənə geniş mətbəx. Evimiz cüt daşla inşa olunub. Kəmər var, qoşa daş. Bura bir yataq otağı. Burada sanuzel qovşağı, bütün aksesuarlar yığılıb. Burada bir dənə böyük, möhtəşəm, geniş yataq otağı. Burada isə bir dənə geniş zal. İlkin ödəniş 27 min manat ödəməklə ayda 600. Ümumi qiymət 60 min manat. Bu evə sahib ola bilərsiniz. 27 min manatınızı ödədiniz. Ayda 600 manat. Ümumi qiymət isə 60 min manat. Bu evlə bağlı hər hansı bir suallarınız olsa, nöqtə nömrəni qeyd edəcəm. Sağ olun, var olun.